Neler edirsiniz? A kubu bərabərdir A minus 1'dir. Deməli, hər dəfə A kubu olanda mən onun yerinə A minus 1 yazmalıyım da. Bunu xatırladır mənə. Buradan da yazır A üstü 5 plus A kvadratını tap. Mən hələ buradan bir A kvadratını çölə çıxardım. Nə qalır? A kubu plus 1. Onda diqqətli olun. A kubunun yerinə biraz sizi çaşdıracaq bu sual. A kubunun yerinə A minus 1 yazsam, baba kubunun yerine yazılan ifadədir. Mənfi 1'lər getdi, qaldı A kvadrat. İçəridə də qaldı. Yenə oldu A kubu. Cavabda A kubu da yoxdur. Bəs yenidən A kubu A minus 1 idi. Deməli oldu A minus 1. Cavabın oldu Y variantı. Yəqin ki aydın oldu. Yəni harda A kubu varsa yerinə A minus 1 qoyuruq biz. Sizə bir şey deyim özümdən. Məsələn, belə suallar düşür. Bunu siz diskriminatorla həll etməyə çalışırsınız, bir şey tapmırsınız. Onda nə yada düşür? Müxtəsərə əslində bu oxşuyur. Bax, birinci solu budur. Bunun yanında plus 2 olsaydı, bu belə olardı. Yəni hər tərəfə A plus 2 sanki vurmuşam. Olardı A kubu plus 2'nin kubu 8. Yəni bərabər 0. Olardı A kubu mənfi 8. Bəs şagird bunu yazır A mənfi 2'dir. Yox. Bu həqiqi ədədlərdə A mənfi 2'dir. Kubu mənfi 8 olan yenə də kompleks ədədlərdə çoxluqlar olaraq o kompleks ədədlər çoxluğunda var elə ədəd. Deməli A kub oldu mənfi 8. Müxtəsərə oxşatdım onu. Başqa cür də bunu izah edim. Burada A kubunu mən yazardım A vur A kvadratı. Bax, buradan da A kvadratını tapanda bunu bu yana atanda belə olardı. Deməli olacaqdı A vur A kvadratın yerinə yazacaqdım 2 açıq 4. İndi bu mötərizəni açanda 2A kvadratı çıxılsın 4A qalacaqdır. İndi bax, fikir verin hələ. Yenə A kvadratın yerinə 2A çıx 4 qoysaydım, A kvadratın yerinə, bu mötərizəni sadələşdirsəydim mənfi 8 alacaqdım. Yəni A kub olacaqdı mənfi 8. İndi məsələn A üstü 6'nı soruşanda A kubun yerinə mənfi 8 yazacaqdınız. Belə. Bir başqa məsələn sual sizin üçün izah edim. Bir başqa sual. Məsələn, verilsin x kvadratı plus x minus 1 bərabərdir 0. X üstü 4'ü soruşsun. Bir baxalım, yəni bir baxalım. Buradan x kvadratı nə olar? 1 çıx x. Məsələn, bax 1 bizdən soruşsun x kubun. Onda mən bunu yazardım x vur x kvadratı. Onda bu x vurulsun x kvadratın yerinə 1 çıx x yazardım. Bax, bu x kvadratın yerinə bunu yazdım. Onda bunu açardım. Olacaqdı bu. Təkrarən x kvadratın yerinə 1 çıx x yazardım. Bax, buradakı x kvadratın yerinə yenə bunu yazdım. İndi bunu sadələşdirərdim, olardı 2x minus 1. Yəni biz sadəcə bunu bilirik. X kubu olur 2x minus 1. Bax, bunu bilin. Belə bir şey olur. Əslində orada qızıl nisbətdə də biraz oxşuyur. İndi baxanlar kimsə qızıl nisbəti bilirsə yada düşür. İkinci, x üstü 4'ü soruşsaydı mən bunu x kvadratın kvadratı kimi yazardım. X kvadratın yerinə 1 çıx x koyardım. İndi bunu müxtəsərlə açardım. Və təkrarən x kvadrat olan yerə 1 çıx x yazardım. Və bunu da sadələşdirəndə belə alardım. Yəni biz aldıq ki x üstü 4 2 çıx 3x'dir. Yəni bəzən bir şey soruşacaq, cavablarda yenə də x qalacaq. Bunu demək istəyirəm sizə. Bunları çox gözəl dəftərinizə qeyd edin. Kim izləyirsə, ola bilər müəllimlər, ola bilər şagirdlər. Məsələn, bunu versin bizə. Bunun bəlkə də həllərini siz çox görübsünüz. Mən bunu nəyəsə vurmayacağım. Belə yazacağım. Bax, attım digər tərəfə. Yəni bunu və bunu attım sağ tərəfə. İndi gəlin x kubunu tapağım. Bunu yazacağım x vur x kvadratı. Və bu x kvadrat yerinə x minus 1 yazacağım. Və bunu vurub açacağım. İndi yenidən bu x kvadratın yerinə yenidən bax bunu yazacağım. Deməli biz nə alırıq? X kubu mənfi 1. Bundan suallar düzəldirlər. Məsələn, yazırlar x üstü 6 üstəl 1 bölü x üstü 6'nı tap. Və x kubu mənfi 1 isə x üstü 6 onun kvadratı deyil. 1 eləmir. Deməli olur 1 plus 1, bu da eləyir 2. Və belə suallar qururlar. Davam edək. 17-ci sual.